Prezident İlham Əliyevin müvafiq fərmanına uyğun olaraq Azərişıq Açıq Səhmdar Cəmiyyəti işğaldan azad edilmiş ərazilərdə xüsusi dövlət əhəmiyyətli binaların elektrik enerjisi ilə təchizatını Azərişıq Qarabağda layihəsi çərçivəsində təxirə salınmaz tədbirlərlə həyata keçirməyə davam edir. Artıq Cəbrayıl, Zəngilan, Qubadlı rayonu və Hadrut qəsəbəsində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar, həmçinin Şuşa şəhəri yeni çəkilən elektrik veriliş xətti vasitəsilə ilkin mərhələdə elektrik enerjisi ilə təmin olunub.